Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Rəqqasə Fatimə Fətəliyeva gələn ay əməliyyat olunacaq. Xəbər verilir ki, bu barədə sənətçi Xəzər axşam verilişində danışıb. Fatimə göz bəbəyinin zədələndiyini bildirib. Gözlərimdə problem yaranıb. 4 ay əvvəl dırnağım bəbəyimə dəydi və onu zədələdim. Görməm zəifləyib. Nə qədər müalicə etsəm də alınmır. Soyuq olanda makyaj edəndə ağrıyır. Rusiyada toyda makyajlı formada rəqs edirdim. 3-cü rəqsdə artıq gözümü qırpa bilmirdim. Sanki iynə batırırdılar. Moskvada 2 rəqsimi bu cür təqdim etmişdim. Orada müalicə aldım. 3 gün sonra gözüm biraz düzəldi. Yaman şişmişdi. İndi isə əməliyyat olunacağam.